Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində Köhnə Bazarın qarşısı Kristal Abşeron 1-də 2 otaqlı əla təmirli bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 10 mərtəbəli binanın 6-cı mərtəbəsi. Ümumi sahəsi 62 kvadratdan ibarət, ipotekaya tam yararlı bir mənzildir. Əsas seyf qapısı da daxil olduqda belə bir dekor güzgü istifadə olunubdur. İrəliyə doğru getdikdə sağ tərəfdə bizim sanitar qovşağımız təmiri əladır, 62 kvadrat. Orijinal 2 otaqlı, orta mərtəbə, orta blok. Köhnə Bazarın qarşısı Kristal Abşeron 1. Bizim yataq otağı genişliyi əladır. Mətbəx, buradan da birbaşa eyvana çıxış var. Qiymət 113 min manat. Real alıcı olduqda evə baxandan sonra qiymətdə yenə də razılaşma olunacaq. Dəyərli izləyicilər, qeyd edim ki, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Və bu evə günün istənilən saatı gəlib baxmaq üçün aşağıda sağ tərəfdə qeyd olan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olub, videonu bəyənib bizi izləmədə qalın. Bizdə satışda hər gün yeni evlər çıxır. Çox qəşəng, səliqəli, təmirli evlərimiz olur və qiymət çox əla bir qiymətə, ucuz qiymətə evlərimiz olur. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.